Torpaq uğrunda ölən varsa vətəndir deyirlər. Bugün adından və igidliyindən söz açacağımız 26 yaşlı şəhidimiz Süleyman Qarayev də qısa ömür payına çox şeylər sığdıra bildi. Orta təhsilini Sabirabad rayonunda alan qəhrəmanımız daha sonra İqtisadiyyat Universitetinə daxil olub. Buranı da müvəffəqiyyətlə bitirib. Hərbi qulluğunu Naxçıvan Muxtar Respublikasında yerinə yetirib. Süleyman sentyabrın 21-də könüllü olaraq cəbhəyə, vətən müharibəsinə yollanır. O da 30 ildir həsrətini çəkdiyimiz Qarabağı azad görmək arzusu ilə yaşayırdı və bu arzusunu reallaşdırmaq üçün qanının son damlasına qədər vuruşur. Beləliklə, Ağdam istiqamətində gedən döyüşlərdə şücaət göstərərək şəhidlik zirvəsinə ucalır. Mən şəxsən evladımı elə tanımamışam. Mən ancaq 7 gün ərzində evladımı təzədən kəşf elədim. O, müharibəyə nə tərk etdi, geri baxmadı. Yəni, işi var idi, yaxşı gücü var idi, yaxşı dostları, tanışları, hər işi qaydasında gedirdi. Amma elə bil ki, yəni, müharibə sevinə-sevinə belə ürəklə getdi. O, elə bil ki, müharibədə qəhrəmanlığın nə tərk deyimsə, parladı da, işıqlandı, tanındı. Şəhidliyi ilə tanındı o. Fikirləşirdim ki, həcc ziyarətində olmuşam, Allah-u Teala mənə bu həcc ziyarətini verib, bundan uca zirvə mənim üçün yoxdur, böyük bir xəzinədir, bu mənim varımdır. Süleyman ki, şəhid oldu, mən fikirləşdim ki, şəhid atasın, bu ondan da uca oldu mənim üçün. Fikirləşirəm ki, yox, bu ondan da yüksəyimiş, mən bilməmişəm. İki bacının bir qardaşı, nümunəvi ata, sadiq dost, valideynlərinə xeyirli övlad olan Süleymanı həyat yoldaşı, qürur və fəxir hissi ilə yada salır. Mənə dedi ki, boşuna burada deyiləm. Mənim məqsədim, amalım odur ki, bizim övladlarımız azad və sülh içində böyüsünlər. O bunu istəyirdi və istəyinə də çatdı. Elə bir qəhrəman övladın yoldaşı olmaq çox böyük fəxarətdir. Mən onda fəxr edirəm. Süleyman həm də Qarabağ futbol klubunun fanatı idi. Onun bütün uğurlarını sevinən şəhidimizdən təəssüf ki, geriyə bu sevinç dolu kadrlar qalıb. Süleyman Aikido döyüş növü ilə də məşğul olurdu. Onun haqqında danışan müəlliminin ən böyük arzusu isə Ağdamda açılacaq Aikido idman məktəbinə Süleyman Qarayevin adını verməkdir. Mən bir idman ustası kimi onun hər bir hərəkətini diqqətlə yaxından izləyib müşahidə edirdim və yüksək qiymətləndirirdim. Hər bir hərəkətində, hər bir söhbətində biz onun necə vətənpərvər oğul olduğunu, onun torpağına, Azərbaycanına, vətəninə sadiq bir övlad olduğunu hiss edirdim. Ruhun şad olsun, nur üzlü şəhidimiz. Azad etdiyiniz Qarabağ və bütövləşən Azərbaycan sizi heç vaxt unutmayacaq. Vətən sizinlə qürur duyur.